yerler boş verir. Niye hiç kim terpenmiş? Saliton da rəqəmlərə inanmaq mümkün deyil. Qiymətləri elə əritmiş ki, elə ilk baxışdan donub qalacaqsınız. Refill soyuducu 559.99 deyil, 299 manat 99 qəpik. 13 personluq Beko Qabuyan 799.99 deyil, 479 manat 99 qəpik. 110 cm diagonallı Refill Smart TV 599.99 deyil, 399 manat 99 qəpik. Endirimli nağd qiymətləri 3 aya bölmək şansınızı da unutmayın. Saliton, telefon 180, resmi sayt saliton.az.